Hazırda təhsilin müxtəlif pillələrində təhsil alan tələbələrin köçürülməsi ilə bağlı qanunvericilikdə dəyişikliklər hazırlanır. Məsələ geniş şəkildə Milli Məclisdə və ixtisadiyyatda müzakirə olunur. Elm və Təhsil Nazirliyindən verilən məlumata görə bu tədris ilinin qış tətili dövründə tələbələrin bərpası və akademik Məsuliyyətdən qayıtması məsələlərinə ənənəvi qaydada baxılacaq. Köçürülmə və bərpa proseslərinin sadələşdirilməsi məqsədi ilə normativ hüquqi bazanın təkmilləşdirilməsi istiqamətində müəyyən işlər görülür. Bununla bağlı 2022-2023-cü tədris ilinin qış tətili müddətində transfer.edu.az portalı vasitəsilə respublika daxilində eləcə də xarici ölkələrin ali və orta ixtisas təhsilli müəssisələrindən bir ixtisastan və ya təhsil alma formasından digərinə tələbələrin köçürülməsi həyata keçirilməyəcək. Qeyd edək ki, tələbələrin ölkə daxilində və xarici ölkələrin ali təhsil müəssisələrindən köçürülməsi, həmçinin tələbələr sırasına bərpası məsələləri də növbəti dəfə 2022-2023-cü tədris ilinin yay tətili müddətində baxılması nəzərdə tutulur.